Xocavəndin Tux kəndində erməni silahlarının terror törətməsi və bir əskərimizin şəhid olması ardınca ordumuzun antiterror əməliyyatı başlatması haqda sosial şəbəkələrdə yayılan xəbərlərə erməni tərəfi reaksiya verib. Axaraz xəbər verir ki, Adrut qəsəbəsinin keçmiş rəhbəri olmuş Van Savadyan Tux kəndində erməni silahlarının olmasını mümkün sayıb. Savadyan dolayısıyla bu terrorçuların təxribat cəhdini də istisna etməyib və bildirib ki, onlar blokadaya düşdükləri üçün mühasirəni yarmağa cəhd edə bilərlər. Ermənistan Müdafiə Nazirliyi isə həmin istiqamətdə heç bir bölmələrinin olmadığını və heç bir əməliyyatda iştirak etmədiyini açıqlayıb. Qeyd edək ki, 10 noyabrda imzalanan bəyanata görə erməni silahlıları Azərbaycan ərazisindən çıxması Rus sülh məramlılarının yerləşməsi ilə bərabər aparılmalıdır. Rus sülh məramlıları dərhal gəlsə də, erməni ordusunun qalıqları və erməni silahlıları hələ də Azərbaycan ərazilərini tərk etməyib. Ötən gün isə bu silahların daha bir terror cəhdi qeydə alındığı haqda məlumat yayılıb. Bildirilir ki, Tux kəndində erməni silahlıların hücumu nəticəsində bir əskərimiz şəhid olub. Bunun ardınca ordumuzun xüsusi təyinatları antiterror əməliyyatına başlayıb və 6 erməni silahlısı məhv edilib. Hadisə ilə bağlı rəsmi açıqlama verilməyib.